Flora Fətulla qızı Xəlilzadə, əməkdar jurnalist. 23 avqust 1953-cü ildə Zəngəzur mahalında anadan olub. Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində təhsil alıb. Azərbaycan Təbiəti jurnalında, Azərbaycan müəllimi, Azərbaycan qəzetlərində işləyib. Bir müddət Azərbaycan Qadını jurnalının redaktoru olub. Uzun müddət İctimai Televiziyada layihə rəhbəri, Yadigarlar verilişinin müəllifi və aparıcısı olub. 1972-ci ildən mətbuatda publisistik və bədii yazıları dərc olunur. Peşəkar jurnalist kimi mətbuatda çalışdığı dövrdə yüzlərlə elmi, ədəbi, publisistik tənqidi məqalələri çap edilib. 20-yə yaxın kitabın müəllifidir. Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin üzvüdür. Bir çox mükafatların sahibidir. 4 Mart 2013-cü ildə jurnalistika sahəsindəki səmərəli fəaliyyətinə görə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə əməkdar jurnalist fəxri adına layiq görülüb. Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsüdür. 7 sentyabr 2023-cü ildə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikasının ictimai həyatında uzun müddətli səmərəli fəaliyyətinə görə şöhrət ordeni ilə təltif edilib. Salam, Real TV-də Azərbaycanın əməkdar jurnalisti, Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü və şöhrət ordenli Flora Xəlilzadənin profilidir. Flora xanım, xoş gördük. Necəsiz? Sağ olun, yaxşıyam, təşəkkür edirəm. Flora xanım, bax, o qədər zəngindir ki bizim gündəmimiz, amma nədənsə mən Flora Xəlilzadə deyəndə Qərbi Azərbaycan Assosiasiyası gəlir beynimə. Çünki siz Qərbi Azərbaycandansınız, Zəngəzurdansınız. Bəli. Və Zəngəzurla bağlı şübhəsiz ki, xatirələriniz çoxdur. Nələri paylaşa bilərdiniz? Mən Zəngəzur mahalının Qaraçilçə rayonunun Uruq kəndində doğulmuşam. 1988-ci ildə biz o vətəni, o torpağı itirdik. Uzun illər keçib. Amma mən bu yaşımda da gəncliyim, uşaqlığım, ana ailələri, anamı, hamısını xatırlamaq istəyəndə xəyalən o kəndə dönürəm. Yəni, yurt elə bir şeydir ki, damarda axan qandır. Heç vaxt doğulğun yurt yaddan çıxa bilməz. Uşaqlıq dövrünüzü xatırlayaq. Bax, deyirsiniz, o heç vaxt yaddan çıxa bilməz. Nələri yaddan çıxara bilmirsiniz, Forxan? Bax, uşaqlıq dövründə birinci anam. Anam həmişə gözlərimin qabağındadır. Anam heç cürə unuda bilmirəm. Yəni, baxmayaraq ki, anamı ermənilər qarın içinə salıb 88-ci ildə onun ölümünə səbəb oldular, onu şəhid etdilər. Amma mən elə bilirəm ki, anam oradadır. Çünki yuxularımda da anamı heç vaxt Bakıda, haradasa görmürəm. Anamı ancaq doğulduğum yurtda görürəm və məni səsləyir. Və uşaqlığım çox yaxşı keçib, çox maraqlı keçib. Fikirləşirəm ki, onu yadıma salıram ki, aprelin 24-də anam bizi uzağa getməyə, həyatımızdan çıxmağa icazə verməzdi. Aha. Çox sonralar başa düşdüm ki, ermənilərin həmin gün azərbaycanlıları, türkləri qana yetirirdilər. Mütləq haradasa bir azərbaycanlı öldürməliyirlər. Və bir də yadıma nə gəlir? Biz orada məktəbdə oxuyanda, həmişə may ayında biz çiçək toplayardıq və rayon mərkəzinə gedərdik. Kimin çiçəyi çox olsaydı, birinci yerə çıxırdı və ona mükafat verirdilər. Rayon mərkəzində də bir qadın heykəli uzadılmışdı, amma altından təbii ki, ermənicə yazılmışdı. Mən bacımdan soruşdum ki, böyük bacım kitabxanada işləyirdi, həm də Qiyabi Bakı Dövlət Universitetinin kitabxanaçılıq fakültəsində təhsil alırdı. Ondan soruşdum ki, ay bacı, bu nə heykəldir, bu kimin heykəldir? Dedi, ermənilər ucaldıb, genositdir. Onlar genosit deyirdilər soyqırımına. Güya türklər onları qırıb, bu onun heykəlidir. O həmin çiçəkləri topladıq, apardıq. Bəlli oldu ki, mən birinci yerdəyəm, 42 növdə çiçək toplamışım. Amma burada başqa bir məqam yarandı. Həmin çiçəklər o qadının heykəli önünə qoyulmalı idi və orada da qeyd olunub mükafat verilməli idi. Bu mənim beynimi hələ uşaq üçün o qədər xarab etdi ki, oradan deməli o heykələ qədər biz rayon pionerlər evindən o heykələ qədər gülün ikisini yedim. Gülün ikisini yediniz? Yedim. Gülüm əksik olsun.
Birini de Ozumda saxladım. Elərdim ki neçə yaşınız var idi onda? Orta məktəb oxuyurdum. Orta məktəb. Aşağı, yəni hardasa heç təhsil oxumurdum. 7-də, 6-da belə. Amma sinif rəhbərimiz gedib orada bəllidir ki, mənim küllərim birinci yerdədir. Orada indi qeyd eləyəcəklər. Gəldilər orada bir erməni dedi güllər sayılsın. Güllər sayıldı. Mənim güllərimdən qabaq 39 növ gülü olan bir erməni çıxdı. Mükafatı ona verdilər. Mən çox sevindim. Gəldik, tabi qayıtdıq. Sinif rəhbərim şikayət elər bacıma. Nədən bu flora belə elədi? Onun 42 növ gülü var idi. Mükafatdan kənarda qaldıq. Bacım gəldi məndən soruşdu. Dedim, bacı, mən necə o gülləri aparıb, o harsının, harsın erməncə qadın deməkdir, arvad deməkdir, daha doğrusu pis mənada. O qadını niyə heykəlini, o harsının heykəlinin önünə niyə qoymalıydım? Bacım alnımdan öptü. Mənim, özə mənə qızım deyirdi, mənim ağıllı qızım. Və bunu mən heç vaxt unutmuram. İlk dəfə nədən yazmışsınız, yaxud kimdən? Pis oluram ki, ilk dəfə mənim qəzetdə 6-cı sinifdə ya 7-ci sinifdə oxuyanda Sovet Ermənistanı qəzetində yazım çıxmışdı. Mən onu 6-cı sinifdə oxuyanda o qəzetdə artıq yazını çıxmışdı. Mən orta məktəb qutaranda mən qəbula gələndə bir belə qəzet gətirmişdim. O yazım amma xatırlayanda biraz pis oluram. Məktəbimizdə Lenin şəkli olan bir xalça toxumuşdular. Mən o xalçanın tarixindən, toxunma səbəbindən Leninə yazmışdım. Məsələn, sonra xalçadan yazmışsınız. Yəni, kim olması nasıl olmayaraq. Sonra bacımla yazmışdım, kitabxanada işləyirim. Ondan sonra müəllimlə yazırdım, neçə idi bizə ədəbiyyat dərsi deyir. Yəni, belə şeylərdə, kənddə baş verən, kənddə, məsələn, su çəkirdilər bu, hər qapıya, bulaq olurdu hər qapıda, ondan yazmışam. Yəni, belə şeyləri çap eləyirdim və mənim çox fərəhləndirəndə nə olurdu? Mən yazım çıxırdı, qanarar alırdım, fikirləşirdim. Nə qədər alırsınız Flora xanım? 3 manat, 7 manat, 15 manat. Çox yəqin ki, çox dəyərli olurdu sizin üçün. Sevinirdim, özə gətirirdim anama, deyirdim, ana, ala, qəpiyi olanda qəpiyi özümə götürdüm. Amma kağız pulları anama verirdim, anam da öpürdü, deyirdi, balamın qazancıdır. Və jurnalist olmağa qərar verdi. Deyirsiniz ki, qəzetlər gətirmişdim artıq qəbula gələndə. Hə, o vaxtı belə bir şərt də var idi ki, Universitetin jurnalistika fakültəsində sənət verəndə sənin qabiliyyətli olduğunu təsdiq edən qəzet məqələləri olmalıdır. Çap məqələləri olmadı, mən gətirmişdim və sizə bir faktı da deyim ki, mənim jurnalistikaya gəlməyimə, mən əslində gündəliklərdə də yazmışam onu ki, mən ya hüquqşünas olacağım, ya jurnalist. Bunu da oxumuşam bir müsahibənizdə. Ya hüquqşünas, ya jurnalist. Talih elə gətirdi ki, mən Flora xanımın səsinə qulaq astım. O qədər səs mənə xoş gəldi. Mən necə bu qadınla tanış ola bilərəm? Mən necə bunu tanıya bilərəm? Jurnalist olsam gedib yazaram. Onun səsi mənə jurnalistikaya gətirdi. Və sizə bir dənə maraqlı faktla deyim. Qəbul imtihanında mənə başa salmışdılar ki, sərbəst mövzu olsa, sərbəst mövzu yaz, bir bal artıq verəcəklər. Elə belə mövzu yazma. O vaxt 4 imtihan verirdik. Yazılı imtihan birinci idi. O vaxt daha çətindi belə çıxır. Hə, yazılı imtihanıdır və gördüm, sərbəst mövzu var. Və belə böyük çıxmasın, orta məktəbdə də inşanı hamı məndən köçürürdü. Ən yaxşı yazan adam kimi. Çünki məktəbli ikən qəzetdə çap olunmaq, Pioner jurnalında çap olunmaq, Azərbaycan gənclərində çap olunmaq, hələ Sovet Ermənistanı qəzetində çap olunmaq, bunlar asan şey deyildi. Ona görə sərbəst mövzuya meyilli idim. Götdüm Sovet, abadlaşan Sovet kəndi. Belə bir mövzuyu yazdım. Gəldim ki, qiymətimi öyrənəm, baxdım ki, kafi. Ədaləsizlik idi? Deyə bilmərəm onu. Gəldim sənətimi verdiyim yerdə, o vaxt indi Universitetin jurnalistika fakültəsinin sayılıb seçilən müəllimlərindən biridir, Sima xanım Rəhimova. Gəldim onun yanına, dedim ki, mən sənətlərimi geri götürmək istəyirəm. Dedi, niyə bala? Dedim ona görə ki, mən çox bildiyim, sevdiyim bir fəndən, yazıdan iki almışamsa, o birilərindən yəqin ki, lav aşağı qiymət alaram. Onda mən jurnalistikaya qəbul olmayacaq. Bir ay bu Bakının içində ölməkdənsə, gedim kəndimizə, o sərin bulaqların yanına. Dedim, mən səni sənətlərə verməyəcəm. Sən get hazırlaş. Qayıtdım.
Ədəbiyyat şifahidən imtihana girdim. Mənim imtihanı kim götürürdü? Bəxtiyar Vahabzadə. Bugünkü kimi yadımdadır. Birinci sualım Füzulinin lirikası, ikinci sualım Mirzə Cəlilin ilk hekayələri, üçüncü sualım cümlə təhlili. Füzulidən danışdım, bu belə mənə baxdı, dedi, qızım, bunlar dərslikdə yoxdur, sən haradan oxumusan? Dedim, 57-ci, 59-cu ildə çıxan Azərbaycan jurnalında. Deyir, o jurnalı haradan almışsan? Dedim, mənim bazım kitabxanasıdır, o jurnalları gətirib evə yığıb. Mən də axtarmışam, tapmışam, oxumuşam. Dedi, Füzulinin bir şeirindir. Demək istəyəndə, dedi, yox, bu dərslikdə var. Dərslikdə olmayan şeirindir. Dedim. Birdən durdu ayağa, əlim belə vurdu stola, mənim ürəyim qırıldı. Dedim, hə, bu ucaya mənə aşağı qiymət verir, mən Kamil müəllim səslə çağırdı da qəbul komissiyasının sədridir. Dedim, mən bu abituriyentə 5 yazıram, əla, bir sualına görə. Dedi, ay, Bəxtiyar müəllim, bir suallara da adama 5 yazarlar. Dedi, bu Füzulini sənlə də yaxşı bilir, mənlə də yaxşı bilir. Sorxan, niyə məhz yazılı mətbuat? Çünki düzdür, o dövrdə yazılı mətbuat bugünlə müqayisə daha populyar idi, amma televiziya, radio artıq fəaliyyət göstərirdi. Açıq deyim sizə, niyə yazılı mətbuata getdim. Üçüncü kursda bizə dedilər ki, mütləq ixtisasınızı bildirin. Mən də ürəyim keçirdi televiziya üçün. Çünki elə tələbə ikən televiziyada çıxış edirdim, yazılarımı verirdim Vaqif İbrahimin köməkliyi ilə, Firuz Ağayevin köməkliyi ilə. Amma mən qardaşımla məsləhət eləməliyim də, böyük qardaşımdır. Gəldim, dedim, bizdə bəs ixtisas seçimidir, mən televiziyanı yazmaq istəyirəm. Qardaşım mənə hislənərək dedi ki, gündə kras qalanır, evrə çıxasın, get qəzetçiliyi yaz. Da, qardaşım xətrinə, ürəyim qalsa da orada. Gəldim, qəzetçiliyi yazdım və Allah da elə qismət elədi ki, mən qəzetdə də, jurnalda da işlədim, yaxşı səmərəli fəaliyyət göstərdim. İndi şükür Allaha, yenə o uşaqlıq arzuma, yenə o gənclik arzuma çatdım. Vaxtı ilə qəzetdə yazdıqlarımı, qəzetdə oxuculara çatdırdıqlarımı mən indi ekran vasitəsilə tamaşaçılara bildirirəm. Və buradan bir məsələni də deyirəm və qəzetçilər məndən inciməsin. Valla, nə o boyda qəzetdə mənim yazılarım çıxıb, amma heç biri tanıtım eləmədi mənə. İmzamı tanıdı ziyalılar. Bax, heyfsiləmirsiniz ki, o kütləvi şəkildə sizi tanıtmayan o illərə? Yox, niyə? Çünki səmərəli fəaliyyət göstərdim, kitablarım çıxdı. Mənim indi bəzən burada həmkarlarım mənə deyəndə bir qürur duyuram. Deyir, kimlə yazmaq istəyirik, vərəqləyirik, görürük sizin yazınızdır, siz yazmışsınız. Mədəniyyət adamların, tarixçiləri axtarırdım, tapırdım, təbiətdən yazırdım, yəni anadan yazırdım. Mövzum rəngarəng olub, mənim xırda mövzularım olmayıb və Amma portretlər daha çox çəkəşkiləyir. Hekayələrim də var, mənim şiirlərim də var. Sorxan, maniyələrdən biraz danışaq. Yəqin ki, maniyələr də olub jurnalistika fəaliyyətinizdə. Ta ki, qələminizi yaxın bıraxmaq istəməyiblər, çap eləmək istəməyiblər, ya süni maniyələr törədiblər tutalım. Mən sizə danışım, əvvəldən danışım. Mən Azərbaycan Təbiəti jurnalında özümü işləmişəm, özümü Həsən Əliyevin və Məmməd Arazın şinelindən çıxmış bir insan hesab edirəm, çünki onların jurnalı idi, mən də oraya işləyirdim. Hətta Qərbi Azərbaycanın təbiəti ilə bağlı yazdığım yazıları çox mənimiyyətlə dərc edirdilər. Yəni, onlar məni həyata bağladılar, qəzetə, jurnala bağladılar. Ondan sonra mənim əslində təyinatım Azərbaycan müəllimi qəzetinə idi. O vaxtı bizim təyinatı, jurnalistika fakültəsinin təyinatını Mərkəzi komitə verirdi. Mənim təyinatımı Azərbaycan müəllimi qəzetinə vermişlər. Amma mən orada işə götürmədilər. Niyə? Ticarət Nazirliyində işləyən bir şəxsin qızını götürdülər. Məni yox. Məni sonra Həsən müəllim ora dava ilə göndərdi. Dedi ki, təyinat yerində işləməlidir bu xanım. Niyə götürmüşsünüz? Dağ rayonundan gəlmiş bir istedadlı bir qızı. Mən onun ruhu qarşısında baş əyirəm. Və orada işlədim. Heç bir maniyyə olmadı. Elm adamları ilə görüşdüm. Tarixçilərlə, professorlarla, akademiklərlə, yəni yaxşı yazılarım oldu. Sonra 93-cü ildə Azərbaycan qəzetində Üzeyir Hacıbəylidən yarigar qalan o qəzetdə işləməyi özümə rəva bildim, ora gəldim. Orada da işlədim, çox yaxşı. Arada məni Azərbaycan Qadın Jurnalına redaktor göndərdilər. Hə, bax orada qəflətən Bir xanımlar adını çəkmək istəmirəm, çünki o indi vəzifədə deyil. Vəzifədən gedən dalınca danışmaq mənə xoş olmaz. Bir
ziddiyet yarandı. Mən açarı qoyub qələmi götürdüm ki, qələmi mənim əlimdən heç kəs almaz. Əvvəlki iş yerimə Azərbaycan qəzetində qayıtdım. Amma Azərbaycan qəzetində özüm istifa verdim. Və hətta işdən gedəndə 5 kilo, 6 kilo belə həzmində şokolad alıb hamıya payladım. Hətta mənə sual verdilər ki, adətən bunu işə girəndə eləyirlər. İşə girəndə eləyirlər, sən işdən gedirsən. Sonra televiziyada, İTV-də mənə böyük, gözəl şərait yaratdılar. Mən orada yadigarlar verilişini, formatını dəyişdim. ASTV-yə gəldim, Mədəniyyət kanalına. Oğlum Bəhruzla aparırıq onu. Mən indi yazıları hazırlayanda deyirəm, Bəhruz nə olar? Bir yazıma bax, gör sözləri düz yazmışam. Burada bir nəfəri xatırlamaq istəyirəm, Əziz Cəfərzadəni. Bəli. O mənim həm müəllim olub, həm anam olub. Məni dünyaya gətirən gözəl anama nə qədər minnətdaramsa, məni formalaşdıran, yetişdirən Əziz Cəfərzadəyə də o qədər minnətdaram. Bir gün gördüm mən bir kefəm. Dedi, qızım, sənə nə olub? Dedim, ay Əziz xanım, evə gedirəm. Bütün rəflərdə olan kitablarımı yerdə evcik görürəm. Mənim oğlanlarım kitablarla oynayır. Başqa şey nə? Deyir, qızım, kitablayan, oxuyan, uşağın, oynayan uşağın axırı yaxşı olar. Sən narahat olma. Həqiqətən də oğlanlarımla razıyam. İkisi də mənim səhvimi təkrar eləmədi. Yəni, elmlər üzrə onlar alimdilər. İkisinin də adı, sanı, mükafatları var. Biri tərəqqi medal alıb, biri prezident mükafat alıb. Bunlar mənim üçün fəxirdir. Həqiqətən də hər ikisi ilə fəxr edirəm. Yəni, bir ana üçün bundan önəmli nə ola bilər? Jurnalist kimi də özümü xoşbəxt hiss edirəm. Orxan, biz müasir bir dünyada yaşayırıq. Yəni, inkişaf hər saniyə baş verir. Və sizin sahəniz, yəni bədii publisistik janr, jurnalistika əslində bir, yəni, oxucular üçün, ya, tamaşaçılar üçün deyə artıq, bir mənəvi qidadır. Yəni, onlara bir xatırladır, unutqanlıq sizin bayaq qeyd etdiniz. Amma bu 21-ci əsrdə jurnalistikanın bax bu qolu, bəli, publisistikanın rolu necə olmalıdır? Necə olmalıdır ki, və sizin sayənizdə tamaşaçılar, onlar həm də əslində vətəndaşdırlar, onlar o unutqanlığa düçar olmasınlar. Bilirsiniz, bəzən deyirlər ki, bu işdə məktəbin günahı var, bu işdə cəmiyyətin ailədən gəlməlidir. Ailə uşağı elə yetirməlidir ki, o gələcəkdə əsl vətəndaş ola bilsin. Məmməd Araz nə deyirdi? Deyirdi, bir gərək indi hər anımız vətən desin, cümanımız vətən desin. Vətən naminə hər şey hazır olmalı, indiki dövrdə vətən naminə. Bizim yazılarımız da vətənə, millətə xidmət etməlidir. Yəni, bilirsiniz, jurnalistikə təsadüfən gəlmək olmaz. O təsadüfi sevmir. Jurnalistikəyə can yanğısı ilə gəlmək lazımdır. Bizim vaxtımızda mən oxuduğum illərdə jurnalistika mənim üçün Məkkə, Mədinə müqəddəsliyində idi. Yəni, mən Şir Məmməd Hüseynovun dekanı olduğu bir fakültədə oxuyurdum. Qulu Xəlilovdan, Mircəlaldan, Nəsir İmanquliyevdən, bunlardan dərs almışdım. Bunlar nələr öyrədirdilər? Dövlət müstəqilliyimizin bərpasından sonra Bəxtər Vahabzadə bir söz dedi. Dedi, bizim indi demək istədiyimiz həqiqətlər var. Onu 20 il öncə Əzizə Cəfərzadə auditoriyada öz tələbələrinə deyirdi. Bilirsiniz, nə qiymətdir? Bu nə deməkdir? Yazılanlarla əsl həqiqət üzrə gəlmirdi. Amma həqiqətləri bizə həmin adamlar öyrədirdilər. Həmin adamlar deyirdilər. Mən bunu... Və deyim ki, jurnalistikada seçilmiş müəllimlər dərs deyibəmişim. İndi deyə bilmərəm, o vaxtama seçilmiş müəllimlər dərs deyibəmişim. Siz özünüz geri gəlmişkən məşğul olmuşsunuz pedagoji fəaliyyətlə? Mən biraz səbirsiz adamam. Mən dəvət ediblərim, dedim, yox, mənə müəllim çıxmaz. Amma... Bəlkə tələsmişsiniz, Florxan? Tələbələrim olub, nəcə? Olub, təcrübəyə gəliblər mənim yanıma, onlara yol göstərmişəm, onlara öyrətmişəm. Bu günə mənə axtarırlar. Yadımda da bir dəfə, 97-ci ildə, Almaniyaya. Mən onu deyim ki, dünyanın yarıdan çoxunu gəzmişəm. Bu jurnalist sənətinə minnətdaram. Bax, o qəzetçiliyə minnətdaram. Bu elə bu, əslində bu xüsus, əsas xüsusiyyət elə budur. Hə, dünyanın yarısını gəzmişəm. 97-ci ildə Cüzələrim ansamblı gedirdi Almaniyaya. Mən bir jurnalist kimi qatıldım, amma hər böyük adama 7 uşaq həsrələrini vermişdilər ki,
cüzələri masamalı. Bunun rəhbəri sənsə. Mənim də rəhbərim olur. Sizə də vermişlər yerini. 97-ci ildə. Xeyli keçdi. Getdik, qayıtdıq. Yəni, gözəl bir tədbir oldu onlar. Gözəl bir 15 gün orada gəzdik. Birinci növbədə mən orada getdim, itkin düşmüş bir yerimizin tapdım qardaşlıq məzarında. Gəldim, ailəsinə xəbər verdim. Bu yaxınlarda parkda gedirəm, daha doğrusu Elmlər Akademiyasının qarşısındakı bağdan keçirəm. İki cavan, bir qız, bir oğlan mənə yaxınlaşdılar, qucaqladılar, qaldım məhətdən. Deyirəm, axı, mən sizi tanımıram. Deyir, biz sizi tanıyırıq, anacan. Deyirəm, hələ ana deyirsiniz mənə, kimsiniz? Deyir, 97-ci ildə. Sən bizim rəhbərimiz idin, aparmışdın Almaniyaya, bizdən ötəri hər şey edirdin, boğazından kəsib bizə verirdin. Belə bir sən elə xoşuma gəldilər, elə bildim ki, dünyanı mənə bağışladılar. Daha nələrsi sevindirir Flora xanım? Nəvələrim. Mənim nəvəmin birindən soruşurlar ki, atan haralıdır, deyir Bakılı, deyir, özün haralısın, mən də Bakılı. Bəs... Nənəm, Flora xanım haraldı, nənəm, Qarabağlı, Şuşalı, qəribə Azərbaycanlı, nəqşi cəhanlı, Arazın o tayı Bakılı. Rəşad Məcid deyir, ay balam, bu uşaq Azərbaycanın xəritəsini seçir 5 yaşında. Bəkili, ən düzgün təsviri o veribdir sizin haqqınızda. O qədər xoşuma gəldi, görün, necə gözəl dedi. İndi bir şey deyəndə haralsın, deyirəm, oradan deyirəm mənə. Deyirəm, bu nəvəm belə mənim. Azərbaycanlı ya. Partizmi belə çəkib. Mən arz edirəm ki, Cənab Prezident məni şöhrət ordeni ilə təltif etdikdən sonra ona bir minnətdarlıq məktubu göndərdim. Son cümləm təqribən belədir ki, arz edirəm ki, biz əl-ələ verək, şəhidsiz, qansız, qadasız, gülçəklə uruda gedək, vətənə gedək. Bax, bunu istəyirəm. Flora xanım, təşəkkür edirik. Sağ olun. Belə gözəl və səmimi söhbətə görə mən sözün düzü xatırlayıram. Mən öncə də dedim sizə ki, neçə il öncə mən orta məktəbdə oxuyanda siz bizim məktəbə görüşə gəlmişdiniz. 91-ci ildə. 91-ci ildə. Biz nömrəli məktəb. Və mənim üçün bugün çox belə şərəf idi, həm də belə çox xoş oldu. Sizinlə ünsiyyət və təşəkkür edirik. Bu həmin tələbəm sizdə. Bəli, çox sağ olun. Sağ olun, siz də sağ olun. Real TV-də Azərbaycanın əməkdar jurnalisti, prezidentin fərdi təqaüdçüsü və şöhrət ordenli Flora Xəlilzadənin profili idi. Salamat qalın.